2022. Bugünləri əminəm ki, 100 nəfərə yaxınlaşsaq, bir intervyu sualı olaraq soruşsaq ki, IELTS nədir bilirsən, fərqi yox tanışı yaş kateqoriyasından olacaq. Hər 100 insandan 90-ı bu suala bəli, bilirəm nədir deyə cavab verəcək. Hətta ingilis dili barədə ümumiyyətlə məlumatı olmayan insanlar da ən azından IELTS nədir eşidib və bilir. Amma yoldaşlar, bu həmişə belə deyildi. Mən xatırlayıram özümün tələbə olduğum illərdən. Haradasa 2008-2013-cü il arası. Hətta 2008-2009-cu ildə IELTS Azərbaycanda hələ tək-tək insanlar tərəfindən bilinirdi nədir. Hətta tələbələr arasında mən xatırlayıram bu vaxtı. Bunu mən niyə deyirəm, yoldaşlar? Bunu mən ona görə deyirəm ki, bu günləri IELTS-ın bu qədər populyar olmasına səbəb əslində ingilis dilinin populyar olmasıdır. Və getdikcə bu sürət daha da artır. Yəni 2008-ci ildən mən deyərdim 2015-ci ilə qədər, əgər ingilis dilini bilmək bir bonus idisə, yəni ingilis dilini bilim maaşım artacaq, indi ingilis dilini bilsəm xarici şirkətlərdə işə düzələcəm, amma bilməsən də problem deyildi, iş tapırdım. 2022-ci ildə artıq ingilis dili bilmək bir bonus məsələsi yox, tələbata çevrilib. Yəni olmazsa olmaza çevrilib. Hara gedirsinizsə bugün, yəqin təsdiqləyərsiniz, fərqi yoxdur. Dövlət qurumudur, yoxsa özəl sektorlardır. İngilis dilini bilmək artıq həqiqətən də bir bonus olmaqdan çıxıb tələbata çevrilib yoldaşlar. İngilis dili və kariyera sözləri artıq yanaşı gəlməyə başlayıb dostlar. Belə deyilmi? Baxaq, həkimlik sahəsindən tutmuş, mühəndisliyə qədər, oradan vəkilliyə qədər, oradan özəl sektorlara qədər, müəllimliyə qədər, hamısında ingilis dili bilmək artıq bizim bu günləri işimizi nə qədər asanlaşdırır, nə qədər sən artıq yeni fürsətlər əldə edirsən, nə qədər artıq geniş çevrələrə çıxa bilirsən və s. və s. Və ona görə mən demək istəyirəm ki, bugün 18 yaşlı bir gənc, sən artıq oturub düşünməməlisən ki, mən IELTS alım və bununla da canım qutaracaq. Mən IELTS alım xaricdə oxuyum, mən IELTS alım nə bilim filan yerdə işləyim. Tamam, bu yaxşı məqsəddir, demirəm bir şey. Amma IELTS almazdan öncə ingilis dilini sözün əsl mənasında öyrən. Nə deməkdir bu? Yəni, rahatlıqla başa düşüb danışa biləcəyin bir mövqəyə gəl. Ondan sonra görəcəksən ki, əslində, heç kim səndən IELTS istəməyəcək. Çünki IELTS-ı biz niyə alırıq? Göstərmək üçün ki, sübutdur da, mən ingilis dilini bilirəm. Amma hər nə qədər bu, o qədər də belə deyil, bunu mən digər videolarımda izah etmişəm. O zaman mən işin kökünə getsəm, elə birbaşa ingilis dilini mükəmməl şəkildə öyrənsəm, onu da özünüz də görəcəksiniz ki, IELTS və buna bənzər sertifikatlar sizdən tələb olunmayacaq. Və yoldaşlar, 2022-ci il gözümüzü açacaq, yumacaq, 2032 olacaq, sonra 40 olacaq. Və bizdən sonra gələn bu günləri Alfa, Z adlandırılmış nəsil var, ha? Onlar artıq ingilis dilini kurslarda, sıxıcı dərsliklərlə, nə bilim, həftədə 3 dəfə 1 saat prinsipi ilə öyrənmirlər. Və xüsusilə ana dili, ingilis dili olmayan müəllimlər tərəfindən öyrənmirlər. Onlar elə inanın ki, 1 yaşından əllərində tutduğu telefonlarda oyunlar oynaya-oynaya, multfilmlərə, cizgi filmlərə baxa-baxa təbii şəkildə ingilisi elə ingilisin özündən öyrənirlər. Və bugünlərə heç də onlara uşaq kimi baxmayın, ha, yeri gəlmişkən. Bugün məktəbdə oxuyan 10 yaşlı bir uşaq 10 ildən sonra 20 yaşı olanda sənə sənin bugünkü sahəndə rəqib olacaq. O da çox güclü bir rəqib olacaq. Ana dili kimi bilən bir rəqib olacaq. Və sən nə edəcəksən? Və sən düşünürsən ki, bugünkü biliklər sənin köməyinə mi çatacaq? Sən əgər 25 yaşında ingilis dilini öyrənməmisənsə, 30-da bu proses daha da qərizləşir. 35-də bir qədər daha, 40-da ümumiyyətlə bu barədə düşünməyəcəksən. Amma sən 40 yaşa çatanda 10 yaşlı uşağın 20 yaşı olacaq və artıq səni bazardan sığışdırıb çıxardacaq. Ona görə, yoldaşlar, baxın, ingilis dili deyəndə gözünüzün qabağında çox xahiş edirəm, kurs gəlməsin. Və bunu kurslarda həll edəcəyinizi heç də düşünməyin. Mən demirəm ki, kursa getməyin, gedə bilərsiniz. Lakin həmişə də dediyim kimi, kurslar sizin ingilis dili dərsləri və saatları, yükünüz bu ümumi prosesin cəmi 10-da 1 hissəsidir, ən yaxşı halda. Qalan 10-da 9%-in isə siz özünüz çalışmalısınız, kariyeranız xətrinə, gələcəyiniz xatirinə, yəni gözəl həyat yaşamaq naminə. Onun üçün də yoldaşlar, bizim nə vaxtımız, nə o qədər enerjimiz və pulumuz var ki, 3 il, 5 il, 6 il kursa gedək. Bunu biz dönüşdürək həyat tərzimizə, xüsusilə 18-25 yaşlı insanlara mən səslənirəm. Bu deməkdir, o bir yaş qrupunda olanlara deyir, xeyr, bugün əksinə mənim işlədiyim insanlar yaş qrupası 28-dən yuxarıdır. Amma 18-25-də əla bir fürsətdir. Tələsməyin, ilə bir səviyyə belə keçin və bunu özünüz edin. Əldə olan yüzlərlə, minlərlə resurslarla edin, zövq alal edin.
avtobusda işləyin, maşında işləyin, metroda işləyin, parkda işləyin, evdə işləyin və 5 ildən sonra artıq ingilis dilinin sizə açdığı kariyera pəncərəsi bəlkə də sənin kimi digər yüzlərlə qrup yoldaşının ağlına belə gəlməyəcək. 2022 ingilis dili bu qədər əhəmiyyətlidirsə, 10 ildən sonra nə olacağını artıq özün təxmin edə bilərsən. Hər birinizə bu yolda uğurlar arzu edirəm. Sağ olun.